Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İlham Əliyev şəhid ailəsi üçün prezident təqaüdünün məbləğinin artırılması və şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdünün təsis edilməsi haqqında fərmanda dəyişiklik edib. Qafqaz İnfo xəbər verir ki, sənədə əsasən şəhid ailəsi üçün Azərbaycan prezidentinin təqaüdünün aylıq məbləği 2023-cü il yanvarın 1-dən 600 manat müəyyən edilib. Belə ki, bu məbləğ 500 manatdan 600 manata qaldırılıb. Nazirlər Kabinetinə bu fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb. Bundan başqa dövlət başçısı 20 yanvar şəhidinin ailəsi üçün prezident təqaüdünün məbləğinin artırılması və 20 yanvar şəhidinin ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi haqqında fərmanda dəyişiklik edib. Fərmana əsasən 20 yanvar şəhidinin ailəsi üçün Azərbaycan Prezidentinin təqaüdünün aylıq məbləği 2023-cü il yanvarın 1-dən 600 manat müəyyən edilib.